İndi mənə deyirlər ki, sən oktyabrın 23-nə neçəsinə qəbula yazmışım. Mən də ki, bu evdən çıxmalıyam. Məcburam. Qoy çıxarsınlar. Mən də məcburam. Bütün veşlərimi götürüb gedib Çamran Əliyevin, Mərdəkandakı evinin yerini tapmışam. Aparıb tökəcəm ora. Vətəndaş Şəmsiyyə Qürbətova Baş Prokurorluq qarşısında təkədamlıq etiraz aksiyası keçirib. Onun sözlərinə görə 2017-ci il tarixində Xırdalan şəhəri Mehdi Hüseynzadə küçəsi 1-dən FAM 88 şirkətinə məxsus 120 kvadrat metrlik mənzil alıb. 2020-ci ilin sonlarında şirkət direktoru şəxsinə zəng vuraraq şirkətin adının dəyişdiyini və onda olan sənədlərin də dəyişdirilməsi lazım olduğunu bildirib. Şəmsiyyə Qürbətova deyir ki, bununla razılaşıb şirkətə gedərək sənədləri dəyişdirib. Lakin az müddət sonra Abşeron rayon məhkəməsinə çağrılıb və məlum olub ki, şirkət rəhbəri onun mənzili üzərinə həbs qoydurub. Vətəndaş bildirir ki, əvvəlki sənədlərin fotosunun onda olduğunu bildirdikdən sonra şirkət direktoru şikayətini geri çəkdiyini bildirsə də, ona nə tələb etdiyi kompensasiya ödənilib, nə də şəxsi də mənzilini sata bilir. Deyir ki, bununla bağlı Baş Prokurorluğa müraciəti zamanı işin araşdırılacağı bildirsə də, hələ də həlli istiqamətində müvəffəqiyyətə nail olunmayıb. Təfərrüatlar video reportajda. Mən Qurbətova Şəmsiyyə Ağaxan qızı, Bakı şəhər sakini. Biz uzun müddət Ukrayna Respublikasında yaşamışıq. Xəstəliyimlə əlaqədar məni həkimlər oradan çıxartdı. Ki, ged vətənə. Gəldik, nəyimiz var, satdıq, gəldik. Mənim problemlərim çoxdur. Birlik MTK ilə bağlı, hasil MMC ilə bağlı çoxdur. Amma əsas bu məsələnin, FAM 88 ilə bağlı sizə danışmaq istəyirəm. 2017-ci ilin oktyabrında mən Xırdalan şəhər Mehdi Hüseyn küçəsi 1-də 120 kvadratlıq FAM 88 şirkətindən 120 kvadratlıq mənzil aldım. Bu mənzilin heç bir problemi yoxdur, özü şirkətdən almamışam, satandan almışam. 2020-ci ilin axırları idi, oktyabr idi, noyabr idi. Şirkətin direktoru zəng vurdu ki, şirkətin adı dəyişilib, sənədləri götürkən müqavilənin birinci səhifəsini dəyişəcəyik. Mən də sənədləri götürüb getdim, mənim yanımda dəyişdi, mən də baxdım həqiqətən, sənədlər də buradadır. Həqiqətən də şirkətin adı dəyişilib, qalan 120 kvadrat yerində şirkətə heç bir borcum yoxdur, bütün sənədlər qaydasında. Götürdüm, gəldim, bir aydan sonra məni Abşeron rayon məhkəməsinə çağırış gəldi. Zəng eləyirəm, Fəxrəddin müəllim, bu nədir, mənim məhkəmə yerisi? Yox, boş şeydir, əhəmiyyət vermə, getmə, yaxşı ki getmişəm. Gedim, görürəm orada mənə, məhkəməyə verib, mənim mənzilimin üstünə həbs qoydurub, icraya yönətdirib. Yaxşı ki, mənim əlimdə verməmişdən qabaq mən bu müqavilənin şəklini çəkdim, telefonumda var idi şəkli. Bunu çıxardıb göstərəndən sonra ki, Fəxrəddin müəllim, mənim əvvəlki müqaviləm var əlimdə. Bu başladı, mənə minnətçi düşdü, hətta təzə əməliyyatdan çıxmışdı, durdu Həzəyaslan ova gəldi ki, məndən şikayətçi olma, mən sənin mənzilin pulunu qaytaracaq və də mənzili qaytaracaq. Həqiqətən də birinci müqaviləmi qaytardı, amma üstü körlənmişdi. Yazıb ki, girovu geri qaytarıram, mənzilin pulunun qaytarılmasına zəmanət verirəm. Nəsə, 3 ay bu məni aldatdı. Hər gün bir bəhanə ilə. Axırda da dedim ki, mən üzə səndən şikayətçi olacaq, sən məni bu qədər də aldatma olmaz da. Mənə dedi, gedib, qoy korrupsiyadan soruşum, görüm sənin mənzili qaytarmaq lazımdır, ya sənin pulu. Demək, bu adamlar hamısı korrupsiya işləyir. 2 gündən sonra zəng elədi ki, hara şikayət edirsən, elə. Mən də qaynar xəttə zəng elədim, şikayətçi oldum. İndi 1 il, 6 aydır, 7 aydır. Hər gün mən korrupsiyadayım. Axırda, iyul ayında da burada Kamran Əliyevin qəbuluna düşdüm. Korrupsiyanın işçilərinə göstəriş verdi ki, bir həftə, 10 gün ərzində bu adamın məsələsini həll edin. Mənə də xəbər verin. 25-də düz 2 aydır. Nə mənim məsələmi həll edirlər, nə də ki, biz onu məcbur eləyə bilmərik ki, sənin mənzilin pulun versin. Mənzilimin təmiz deyirəm, sənətin ver, özüm satım. Onu da vermir. Mən körlənmiş müqavilə ilə bu mənzili kimə sata bilərəm? Mənim də başqa problemim olduğu üçün, birlikdən aldığım mənzili ikili çıxdığı üçün, təmir eləyib köçmüşəm içinə, indi məcburam ikinci dəfə bu mənzilimi, heç bir problemi olmayan mənzilimi istədim satım, o oturduğum evin məsələsini həll edim. Bunu korrupsiyanın işçiləri Kamran Əliyev çox gözəl bilir.
İndi bunu ellerinde esas tutublar. Mənə deyirlər 100 minlik mənzilimin deyir 70 min. Bundan artık durdu sizə verə bilmərik. 5 il bundan əvvəl 66 min 700 min pul ödəmişəm. İndi gətirirlər mənə 70 min deyir pul veririk. Razısansa budur, razı deyirsənsə get hara şikayət edirsən elə. O bunu kim verir sizə konkret olaraq? Kim deyir? Şirkətin rəhbəri. Şirkətin rəhbərinin məndə səs qaydı da var. Mənə yalvarıb ki 10 min manat onun hesabına mənim pulum batdı. Ev yəsinə pul vermişdim ki qalan 50 mini də mən sonra verəcəm. Bunlar mənim pulumu vaxtında vermədiyinə görə Bakı Apellyasiya Məhkəməsində barışıq müqaviləsi imzaladıq ki, 3 ay ərzində mən o mənzilin ikinci dəfə pulunu ödəməliyəm. 62 min ödəmişəm, indi 60 min də təzədən ödəməliyəm. Bunu vaxtında vermədiyinə görə mən istədim bu mənzili satım, ödəyim də. Mənim 10 min manatımı kirayə haqqı tutdular. Mənə Fəxrəddin Hüseynov yalvarır ki, sənin nə qədər sənə ziyan dəyib, neçə dənə vəkil dəyişibsən. Hamısını pulun mən ödəyəcəm sənə, mənə şikayətçi olmadan mənə möhlət ver. Amma korrupsiyanın işçiləri mənə deyirlər ki, bundan artıq o deyir mənim pulum yoxdur, verə bilmərəm, gedib hara şikayət eləyir, eləsin. Korrupsiya qarşı mübarizə idarəsində bu işi kim baxır, kimlər araşdırır, bütün kimlərin xəbəri var? Bütün işçilərin hamısının xəbəri var. Keçən həftənin ikinci günü mən olmuşam, Nazim Fərəc oldu kimdir? Rəisin qəbulunda. Üç tərəfdən düşüblər üstümə ki, sən 70-i götürürsən, götürmürsən, biz səni daha kömək eləyə bilmərik, özüm bil. O qədər əsər keçirdim ki, mənim üstümə təcili yardım çağırdılar. Ondan 10 gün əvvəl müstəntiq məni elə əsəbləşdirdi, yenə də təcili yardım çağırdılar. İmkan vermədi ki, o birinci dəfə həkim dedi ki, bu burada qalsa ölər, bunu xəstəxanaya aparmalıyıq. İmkan vermədilər ki, məni xəstəxanaya götürsün. Taksiyə oturduq, göndərdilər evi. Prokuror göstəriş verdi, korrupsiya işçilərinin hamısı oradaydı. Kimdə? Yuqarı idi, Fərid kimdi onun mavini, sonra Asəf Sarı Kişiyev, Fərid adında biri, bilmirəm, üzlə tanıyıram. Ayın 9-unda, sentyabrın 9-unda gəldim qəbula ki, mənim işimə baxmırlar. Dedilər, ərzə ver, səni biz qəbula yazaq. Ayın 9-unda ərzə vermişəm, keçən həftə gözlədim. Çağırmadılar. Bu həftədə özüm gəldim ki, bəlkə mənə bir yazıblar da kömək. İndi mənə deyirlər ki, səni oktyabrın 23-nə neçəsinə qəbula yazmışım. Mən də ki, bu evdən çıxmalıyam. Məcburam. Qoy çıxarsınlar. Mən də məcburam. Bütün veşlərimi götürüb gedib Kamran Əliyevin, Mərdəkandakı evinin yerini tapmışam. Aparıb tökəcəm ora. O gün bunu, rəisə bunu deyirəm. Deyirəm ki, evi yoxdur. Siz cinayətkarları, rüşvətxorları, dələduzları müdafiə edin. Mən də belə eləyəcəm. Deyir, məni bizi hədələyirsən. Bilmirəm, bu necə dövlətdir, necə qurumdur. Ancaq dələduzları müdafiə edirlər. Onlar elə arxayındılar bu dövlət qurumlarına. Dələduz hara? Müstəntiq zəng eləyir, dələduz ona cavab verir. Mənim yanımda 11-12 dəfə zəng elədi. Fəxrəddin Hüseynov onu telefon açmır. Mənim yanımda belə deyir, get hardan istəyirsən tap. Saxta sənət yaz ver sələmətçilərə, ondan sonra pul götür, gətir bunun pulunu ödə. Onu kim deyir, kimə deyir? Müstəntiq, Fəxrəddinə, mənim yanımda, Ələsgər Qocamanlı. Təkid eləyir ki, hardan olur, olsun, tap gətir. Amma sonra da deyirlər ki, bu deyir ki, mənim pulum yoxdur. Mənim onsuz da, mən bu mənzili satmağa adam da var idi. Sənətimi dəyişmədilər. Çorlanmış sənətlə heç kim yaxın durmur. Hamı axtarır, kimə lazımdır problem? Mən burada yaşamamışam, bilmirdim Azərbaycan belə dağılıb, yəsi yoxdur. İndi hamı ayrılıb, yoxlayırlar, köçünə qədər yoxlayır mənzil alırlar. Deyirdim ki, sənəti dəyiş, mənim klientim var satmağa. Dəyişmədi. Get bu sənətlə sat. Üstünə həbs qoydurur, mənə deyir korrupsiyanın işçiləri, həbsi götüzdürür. Ali məhkəməyə verir, məhkəmə qərarları mənim xeyrimədir. Amma bu Ali məhkəməyə verir. İndi vəkil baxır, deyir, Ali məhkəmədə hələ sistemdədir. Məhkəmənin vaxtı təyin olunmuyor. Bunlar məni anladılar ki, Ali məhkəmədən ərizəsini geri götürür.